Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Hər vaxtınız xeyir. Bu gün ölkəmizdə və dünyada baş verən xəbərlərlə sizi tanış edirik. Bugün media nümayəndələri üçün inşa olunmuş ikinci binadakı mənzillərin açarlarının sahiblərinə təqdim olunması mərasimi keçirilib. Mərasimdə çıxış edən Azərbaycan Respublikasının prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru Vüqar Səfərli binanın artıq istismara qəbul edildiyini söyləyib. Jurnalistlərə mənzillərin açarlarının təqdim olunmasının mühüm hadisə kimi dəyərləndirən Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsanov, bəzilərinin Azərbaycan dövlətinin media siyasətinin iflasa uğradığını söyləməsinin təəssüf doğurduğunu vurğulayıb. Media siyasətinin uğurlu nəticələrinin ortada olduğunu vurğulayan Əli Həsanov, mənzillərin jurnalistlər üçün xeyirli, uğurlu olmasını arzulayıb. Azərbaycanda son bir neçə ildə vərəmək olxan uşaqların sayı artır. Bu hal bizi narahat etməlidir. Bunu Milli Məclisin Səhiyyə Komitəsinin iclasında Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun direktoru Həqiqət Qədirova deyib. Həqiqət Qədirova qeyd edib ki, vərəmli xəstələrin qeydiyyatdan kənarda qalmasında iki tərəf maraqlıdır. Bunlardan biri xəstənin ailəsi, digəri həkimdir. Bugün bütün dünyadan vərəm xəstələrinin evlərdə müalicə edilməsinə üstünlük verilir. Buna görə də onlara maliyyə dəstəyinin göstərilməsi lazımdır. Tiflisdə metronun Varkitili stansiyasında tavanın bir hissəsinin çökməsi nəticəsində xəsarət alanların sayı 7 nəfərə çatıb. Bununla əlaqədar olaraq stansiya bağlanıb, xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Qəza səbəbindən sərnişinlər stansiyanı tərk edə bilmir. Hadisə yerinə polis və xilas edicilər cəlb olunub. Hazırda sərnişinlər stansiyadan təxliyə olunur. Qeyd edək ki, Varkitili metro stansiyasının təmiri və yenidən qurulması ötən ilin sentyabrında başa çatıb. Azərbaycanda 28,6 milyard kubmetr qaz hasil edilib. Bu barədə Energetika Nazirliyinin 2017-ci il üçün yanacaq energetika kompleksində fəaliyyətinə dair hesabatında deyilir. Hesabatda deyilir ki, hasil olunan təbii qazın 6,1 milyard kubmetri Sokarın, 12,3 milyard kubmetri Azərçınaq Günəşlinin, 12,2 milyard kubmetri Şahdənizin payına düşür. Məlumata görə, hazırda Azərbaycanda gündə təqribən 108 min ton neft və 82 milyon kubmetr qaz hasil edilir ki, bu da dənizdə və quruda istismar edilən yataqlardan, həmçinin xarici şirkətlərlə birgə işləyən Şahdəniz, Azərçıraq Günəşli, Ümid və digər yataqlardan alınır. Milli Məclisi Mədəniyyət Komitəsinin iclasında komitə sədri Rəfail Hüseynov Azərbaycanda Rəssamlar Günü təsis olunacağını bildirib. Biz istəyirik ki, məsələn, ölkəmizdə Üzeyir Hacıbəylinin doğum günü Milli Musiqi Günü kimi qeyd olunduğu kimi, dahi rəssamlarımızdan birinin də doğum günü Azərbaycan Rəssamlar Günü kimi qeyd olunsun. Biz artıq araşdırma aparmağa başlamışıq ya dahi Azərbaycan rəssamı Bəhruz Kəngərlinin, yaxud digər bir dahi rəssamımızın doğum gününü tarixini dəqiqləşdirib, sənəd formasında Milli Məclisin rəhbərliyinə təqdim edək. Ağdamda yol nəqliyyat hadisəsi baş verib, rayonun İmam Qulubəyli kənd ərazisində sürücünün idarə etməni itirmə səbəbindən VAZ 2106 markalı avtomobil yol kənarında meşə zolağında ağaclara çırpılıb. Hadisə nəticəsində Ağdamda Məzli kənd sakinləri sürücü İskəndər Abbasov, avtomobildə olan sərnişinlər Qənirə Abbasova, Suqeyrə Şərifova və 4 yaşlı Nigar Səmədli xəsarət alıb. İndi isə keçək hava haqqında məlumata. Bugün Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman gözlənilir. Ara bir güclənən cənub-qərb küləyi əsəcək. Paytaxtımız Bakıda havanın temperaturu gecə 1 dərəcəyə dək şaxta, gündüz 5-7 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan yüksək olacaq.